Hərbi hava qüvvələrinin bugün təhlükəsizliyin təmin olunması, müdafiə qabiliyyəti və təbii ki, müharibələrin taliyində həll edici rolu artmaqdadır. Parlaq qələbəmizlə sona çatan 2-ci Qarabağ müharibəsi bunu bir daha nümayiş etdirdi. Azərbaycan Prezidenti Silahlı Qüvvələrin Ali Başkomandanı İlham Əliyev Hərbi Hava Qüvvələrinin hərbi obyektlərində olub. Müdafiə Naziri General Polkovnik Zakir Həsənov Ali Başkomandan İlham Əliyevə raport verdi. Möhtərəm Prezident Cənab Ali Başkomandan, pilotsuz uçuşlar aparatı Akademiyası baxışa hazırdır. Müdafiə Naziri General Polkovnik Zakir Həsənov. Sağ ol. Ali Başkomandana Pilotsuz Uçuş Aparatları Akademiyasında yaradılan şərait barədə məlumat verildi. Bildirildi ki, burada hərbi qulluqçuların hazırlığı üçün hər cür şərait yaradılıb. Qeyd edildi ki, Akademiya hərbi qulluqçuların hazırlığı üçün müasir standartlara cavab verən bütün növ zəruri texnika və avadanlıqlarla təchiz olunub. Qeyd eləyək ki, təhsillə bağlı tətbiq edilən yeni qanun layihələrində hərbi qulluqçuların xidmət fəaliyyəti, hərbi xidmət mənafeyi nəzərə alınmaqla, peşəkar inkişafı, bilik və bacarıqlarının təkmilləşdirilməsi məqsədilə təhsil imkanları daha da genişləndirilir. Həyata keçirilən yeniliklər nəticəsində müxtəlif peşələr üzrə ixtisaslı kadrlar yetişdirən ixtisaslaşmış peşə təmayilli siniflərin və kollecilərin məzunlarının yeni yaradılan hərbi kollecilərdə təhsilə cəlb edilməsi sayəsində onların əlavə təhsil alaraq öz bilik və bacarıqları ilə ordumuzun inkişafına töhfə vermələrinə şərait yaradılır. Xüsusi təyinatlı hərbi kollecilərin yaradılmasında əsas məqsəd ixtisaslaşmış peşəkar kadrların sözün həqiqi mənasında öz işinin sənətkarı, ustası olan gizirlər, hərbi mütəxəssislər hazırlamaq və ordumuzda xidmətə cəlb etməkdir. Məlumat verilib ki, hərbi təhsildə olan yeniliklər sayəsində Azərbaycan ordusunun müxtəlif qoşun növlərinin orta ixtisas təhsilli, peşəkar kadrlarla komplektləşdirilməsi sayının müvafiq tələblər səviyyəsində tam çatdırılması və davam olaraq bu səviyyədə saxlanılması təmin ediləcək. Yeniliklər nəticəsində gənc nəsildə hərb elminə və hərbçi peşəsinə marağın daha da artırılması, istedadlı hərbçi olmaq arzusunda olan gənclərin, habelə intellektual səviyyəsi və idarəçilik keyfiyyətləri yüksək olan perspektivli gənc mütəxəssislərin xarici ölkələrin hərbi təhsil müəssisələrində ali və orta ixtisas təhsilinin müxtəlif səviyyələri üzrə təhsilinin stimullaşdırılması və hərb təhsil sisteminin qabaqcıl dünya praktikasına inteqrasiyası güclənəcək.
Prezident İlham Əliyev müxtəlif tipli pilotsuz uçuş aparatları üçün nəzərdə tutulmuş uçuş emmə zolağında Akıncı hücum buasının uçuşunu izlədi. Baykar şirkətinin texniki direktoru Səlçuk Bayraktar Akıncı pilotsuz uçuş aparatının taktiki texniki xüsusiyyətləri barədə dövlət başçısına məlumat verdi. Daha sonra Ali Başkomandan idarə etmə məntəqəsində idarə etmə pultundan istifadə edərək pilotsuz uçuş aparatının idarə edilməsini praktik olaraq həyata keçirdi. Qiyamətlər kimi diqqət çəkir. İnnovasiyalara əsaslanan modernləşmədə isə pilotsuz uçuş aparatları bu gün də əhəmiyyətli yer tutmaqdadır.